Hörmətli izləyicilər, Xırdalan şəhərində yeni bir mənzilimiz satışa çıxdı. Kristal bir yaşayış kompleksində yeni tikili binadadır, əziz dostlar. Bütün əşya ilə birlikdə satılır, kupçalıdır. Bütün əşyalar qiymətə daxildir. 3 otaqlıdır, əziz dostlar. Yəni 3 otağa düzəlmədi. Şirkətin etdiyi proyektdir. Bura qonaq otağıdır. Bu otaqdan eyvana çıxış var. Evin isitmə sistemi kombidir. Kondisioneri var, əziz dostlar. Alıb rahatlıqla 450-500 manata kirayə verə bilərsiniz. Burada isə ən kiçik yataq otağıdır. Mənzilin baxışı əsas yoladır. Kristalda yerləşən mətbəx hissəsi buradadır. Bu şirkətin etdiyi proyektdir. 3 otaq gedir bunlar, əziz dostlar. Tam təchizatlıdır. Bütün mebellər, yumuşaq mebel dəstləri, bütün qiymətə nə görürsünüzsə video təqdimatda hər bir şey daxildir. Burada da geniş ölçüdə yataq otağı. Əsas qapıdan giriş hissə, sol tərəfdə isə ümumi sanuzeli, bütün aksesuarlarla təchiz olunub. Qiyməti qeyd edəcəm açıqlama bölməsində, yazı bölməsində videonun üzərində qeyd edəcəm. Yaxşı qiymət təyin olunub, əziz dostlar. Hal-hazırda ən ucuz Kristal 1-də bu mənzildir. Hündür birinci mərtəbədə, əziz dostlar, yeni tikili 13 mərtəbəli binanın birinci mərtəbə olmağına baxmayaraq yeraltı dayanacaq var. Çox hündürdür. İkinci mərtəbə hündürlüyündədir. 055 244 66 65 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz.